Teşekkür ederim yükseleyen konuklarımızın her birine ve değerli konuklar bu güzel günümüze. Naxçıvan Simet Zavodunun direktörü Kemal Müəllim ve Tural Müəllim İlgar Müəllim dəvət alıb gəlib sizleri salamlayırıq. Ve Sahib Müəllim, Şəkidən gələn İlgar Müəllim, Sahib Müəllim. Adları şəkilən qonaqlarımızın hər birisindən ricamız var ki, buyursunlar musiqili meydanımıza, gözəl təbriklərini çatdırsınlar bu gözəl günə. Və Bakıdan Rauf müəllim bu gözəl günə dəvət alıb gəlib. Sizləri salamlayırıq, sizləri dəvət edirik. Gəncə şəhərindən Ceyhun müəllim, sizləri salamlayırıq. Bəli, beləliklə Naxçıvan Semet Zavodunun kollektivini dəvət edirik. Əlbəttə Kemal müəllim başda olmaqla hər bir üzünü dəvət edirik musiqili meydanımıza. Gözəl xeyirdalar, gözəl təbriklər eşidək siz dəyərli qonaqlarımızdan. Xaliq müəllim, çox təşəkkür edirəm. Çox gözəl bir gündür. Sizə göz aydınlığı verirəm. Allah böyük tövbə qismət eləsin. Siz Naxçıvan Semetin, Naxçıvanın adını şəmkirli olsanız da burada gözəl təmsil edirsiniz. Çox təşəkkür edirik buna görə. Sizə çox minnətdarıq. Siz zəhmətkeş insansınız. Bütün kollektiv adından sizi təbrik edirik. Göz aydınlığı veririk. Çox sağ olun. İnşallah böyük toyunda iştirak edirik. Çox sağ olun. Bəli, Xaliq mənim, belə bir günə bizə də Allah qismət elədi, yetişdik, bəli. Allah mübarək eləsin, Allah xoşbəxtlik versin. O günlər olsun, Xaliq mənim, belə bir gündə sizi ərz edirəm ki, siz həmən nəvənəzin böyük toyunu görəsiniz. Xaliq müəllimin, ölənlərimizə Allah rəhmət eləsin, anasının akazısı, mən üzrünə gəlmişəm, mən xarik mənim tanımamışam və bir gün Naxçıvan aeroportunda xarik mənimlə tanış olduq. Bir təsəvvür edin, gördük bir neçə bir gün. Belə oldu, biz ondan tanış olduq və gözəl bir diskusiyamız oldu və getdik Naxçıvan istirahət edə gəldik və yenə də bugünkü gündə bir yerdəyik, çox gözəl, əla. Mən Azərbaycanımızı 2 yerə, 5 yerə, 100 yerə bölmək istəmirəm. Azərbaycan Azərbaycandır. Necə şair demişsən, haralı sözünü gətirmədilər. Bu yara deyilmi böyük bir elə? Xalqın birliyini sən bilə-bilə onu parça-yüza etmək. Azərbaycan Azərbaycandır. Azərbaycan öz sözünü bugün deyib, Azərbaycan Azərbaycandır. Dünyada bugün Azərbaycanın xüsusi çəkisi var. Azərbaycan üçün ölməyinə dəyər. Necə ki, biz bugünlərin bütün xeyir və şər işlərimizdə ən birinci, önəmli olaraq şəhidlərimizi yad edirik, qazilərimizi yad edirik, demək o bizim üçün böyük bir əlamətdar gündür. Və Azərbaycan üçün ölməyinə dəyər. Hər birimiz Azərbaycanda ölməliyik və qılmalıyıq. Və Xaliq müəllim, bugün yenə də sizi təbrik edirəm. Sizi, mən ərz edirəm, bugünkü gün münasibətini təbrik edirəm və sizə bu nəvənizin böyük toyunu görməyə və özümüz də orada olmağa arz edirəm. Baxmayaraq sən qocalmısan, qocalmaq elə bir pis şey deyil. Deyir tək mən deyiləm xətti çal olan. Baxıram qocalan, çoxdur qocaldım. Cavanlıq əynimi əlimdən alan, axır mənə belə baxdı qocaldım. Qocalı, qış fəsli, boranlı qardır. İnsanın ömrünə qorxusu vardı. Elə ki, saqqalım, saçım ağardı. Demək, yetişən vaxtı qocaldım. Qocalı qoyubdur işıqda gözü, qaranlıq görünən çəmənli düzü. Nadanın, xariyatın, yaramaz dostum, yaramaz sözü. Sinəmi yandırdı, yaxşı qocaldım. Qəsmanı dağ döşündə yuxu yatdığım, ceyrana cüyrə güllə atdığım. Şəmkir dağlarında at oynatdığım, indi məndən çox zəqdi qocaldım. Çox zəqdi qocaldım. Mən sizə qocalmağa arzulamam. Siz qocalmamsınız, maşallah, maşallah. Mən sizi görəndə mən deyirəm, bəlkə də sizin bir
çok 35-40 yaş uzun olar deyirəm. Sırf azalmağa yok, ucalmağa arzulayıram. Tabrişlere koşulur. Çomal Mallım hoş geldin sen. Semez Zavod'un direktörüdür Çomal Mallım. Benim bir oğlumla da İstanbul'da bir Zamin Aliyev'le okuyordu. Siz gelmiştiniz oraya. Ben de Halik Mallım'ın 10 ile 20 yıllık kardeşim, sürücüyüm. Gelip gelirik, bağlarına sık dostluğumuz da var. Ben her şey, ay Halik Mallım sana tabriş edeyim. Sen gözü dolusu görürsen, sen her şeye layıklı bir oğlansın. Allah sana hoşbakt eylesin. Nevelerinle, özüyle, aileyle. Çomal Mallım'ı da burada görmek çok hoşal oldu, inandı demeli. Öpürem, o Mallım da bizim kardeşimiz da. Zeyn Mallım'la biz Ulduz'da görüşürük, her zaman görüşürük. Hamısı Çomal Mallım'ın sayesinde birleşipti. Bu toy mübarek olsun, balaca da olsa, büyük de olsa biz hoşbasılığa tabriç edilmişik. Sağ ol, öpürem Allah sana çok ömür versin ki nevanın toğun gödesin. Bundan varlık hiç de olabilmez. Sağ ol, var ol. Melek Ceyhun Mallım da biz. Salam Mölökü. Hamınızı dəstəkləyirəm. Alex, günə gün olsun qardaş. Bir də zəng eləyərsən ki, qardaş, uşaqların böyük toydu. Gəl də. Amin. Öpürəm səni, Xaliq. Xaliq bizim hamımızın qardaşımızdır. Yaxşı qardaşımızdır, hörmətli kişidir. Allah ocağını huzur eləsin. Allah səni qardaşdan əsir eləməsin. Öpürəm səni. Təbrik edirəm. Xaliq, axşam olsun, öyrə olsun. Xaliq gözün aydın olsun. Allah qismət eləsin, böyük tayına yığılaq. Sağ ol, qardaş. Mübarək bir daha. Mən Xaliq qardaşımızı təbrik edirəm. İnşallah nəvələrin böyük toyunda ilə belə gözəl göçək, sağlam olsun. İnşallah böyük toylarında iştirak edək. Sağ ol. Təbrikdə Xaliq. Böyük toyunda inşallah. Hər vaxtınız xeyir olsun. Mən də bütün məclis əhlini salamlayıram. Sahibəmi gözəl vurğuladı. Mən həqiqətən Xalid əmi ilə Naxçıvanda tanış oldum. Mən deyərdim ki, yaşım az olsa da Azərbaycanın o güşəsi yoxdur ki, orada olmayam. Orada səfərdə olmayam. Yeganə bir yer idi ki, Şəmkir mənim ürəyimdə idi ki, hər zaman bir dəfə də olsa Allahdan arz edirdim ki, Şəmkirdə olam. Mən Xalid müəllimlə Şəmkirdə tanış oldum. Xalid müəllimi Şəmkirdə tanıdım. Xalid, Allah sənin ürəyinə görə versin qardaş. Sən dəyərli qardaşsan, dəyərli oğlansan. Axıra kimi də bu el üçün, bu oba üçün dəyərli olmağı sənə arz edirəm. Və sənin nəvələrimə bir dənə arzım odur ki, arxalarından ata kölgəsi, üstlərindən ana qayğısı əsli olmasın. Allah onları sağ o qədər versin ki, bu həyat durduqsan fəxr eləyəsən nəvələrindən, evlatlarından, sevdiklərindən, bütün ətrafınla, el-obu ilə fəxr eləyəsən. Sən fəxr eləməli oğlansan. Öpürəm sən, dəstəkləyirəm sən. Təşəkkür edirik. Bütün təbriklərə biz də qoşuluruq və Şəbnəm xanım Tovuzlu. Ricamız var buyuraq musiqili meydanımıza. Naxçıvan musiqisi ilk olaraq səslənəcək qonaqlarımızın istəyi ilə. Her taşın üstünde of nişanı var. İndi her hanım
gəlməlir, davulumuzla bir yerdə. Ay maşallah. Qarabağ Azərbaycandır. Şəbnəm xanımın ifasında qonaqlarımızın istəyi ilə. Qarabağ Azərbaycandır. Ona canımız qurbandır. Türkiyə Azərbaycan. Bir ürəkdir, bir candır. Şəbnəm xanıma, gözəl ifalar üçün sonsuz təşəkkürümüz var.